Plastik əməliyyatdan sonrakı görüntüsünü paylaşdı. Son dəqiqə xəbərləri üçün kanala abunə olub videonu bəyənməyi unutmayın. Aktrisə və aparıcı Xəyalə Quliyeva plastik əməliyyatdan sonra görüntüsünü paylaşıb. Ola yazır ki, Xəyalə Quliyeva yay tətilindən sonra komediya xanasının çəkiliş hazırlıqlarına geri dönüb. O, hazırlıq prosesinin görüntülərini izləcilərlə bölüşüb qeyd edək ki, aktrisa Xəyalə Quliyeva plastik əməliyyatla gözünün üzərindəki artıq ətdən xilas olub. Sözə gədən görüntünü sizlərə təqdim edirik. Qeyd edək ki, Xəyalə Quliyeva ailəlidir, bir qızı və bir oğlan övladı var.